Füzuli'de beynəlxalq aeroport tikiləcək. Bunu Prezident İlham Əliyev bugün Anar Kərimovu Mədəniyyət Naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edərkən deyib. Artıq göstəriş verildi, indi yerlər seçilir, minalardan təmizləmə işləri aparılacaqdır. Mən göstəriş vermişəm, bu il Füzuli'də beynəlxalq havalimanı yaradılmalıdır. Hər halda uçuş emməz olağı istifadə verilməlidir və oradan Şuşaya məsafə də yaxındır. Çünki vaxtı ilə Sovet dövründə Şuşaya getmək üçün ya gərək Xankəndidən gedəydin, ya da ki Laçın dəhlizi üzrə. İndi isə biz yeni yol açırıq. Dövlət başçısı İSESKO-nun missiyasının Azərbaycana gələcəyini, burada görüşlər keçirəcəyini də açıqlayıb. Bildirib ki, ekspertlər qrupu azad edilmiş torpaqlara da getməlidir. Bundan başqa UNESCO ilə əməkdaşlığın davam etdirilməsinə toxunan prezident bəyan edib ki, bir şərtlə əməkdaşlığı davam etdirəcəyik ki, qurum beynəlxalq statusunu saxlasın. UNESCO hər hansı bir ölkənin filialı deyil. Əgər bu yanaşma bizim münasibətlərimizdə üstünlük təşkil edərsə, əməkdaşlıq olacaq. Əks halda mümkün olmayacaq. Bunun üçün də Mədəniyyət Nazirliyinin üzərinə məsuliyyət düşür. Hesab edirəm ki, Mədəniyyət Nazirliyi qısa müddət ərzində bu yararsız vəziyyətdə olan mədəniyyət ocaqlarının təftişini aparmalıdır, siyahıya almalıdır, yeni siyahılar tərtib edilməlidir. Çünki vaxtı ilə dövlət tərəfindən qorunan abidələrin siyahları dəqiq tərtib edilməmişdir. Orada qərəzli yanaşma var idi. Bəzi binalar o siyahıdan çıxarılırdı ki, sonra onlar satışa çıxarılsın. Belə hallar da var. Kifayət qədər çox pozuntular var idi. Yəni bu siyahılarla bağlı aparılan manipulyasiyalar əlbəttə ki, bizim mədəni irsimizə çox böyük zərbə vurdu. Prezident İlham Əliyev illər ərzində ermənilərin nəinki təkcə Azərbaycanın dini və mədəni abidələrini, hətta yaşayış məntəqələrini də yerlə yeksan etdiklərini diqqətə çatdırıb. Əlavə edib ki, biz o ərazilərdə artıq yenidən qurma işlərinə başlamışıq. Adam baxanda məhtəl qalır, nətər orada insanlar yaşayır. Elə bir ki, it damıdır. Belə səfalət içində, belə yoxsulluq içində bu adamları faktiki olaraq Ermənistan rejimi girov kimi saxlayaraq məcbur edirdi ki, orada yaşasınlar. Müharibədən əvvəl mən həmişə deyirdim, işğal edilmiş torpaqlarda erməni əhalisinin real sayı hardasa 60 min ətrafındaydı. İndi bax, bu müharibədən sonraki vəziyyət bunu göstərir. Ermənilər süni şəkildə bu rəqəmi şişirdirdilər, güya ki, orada 150 min adam var. 60 maksimum. Prezidentin sözlərinə görə quruculuq işləri nəticəsində Azərbaycan bütövlükdə Qarabağın simasını özünə qaytaracaq.